artık bizi Şuşaya qovuşduracaq yolun tikintisine start verilib. Yeni yol Füzulinin Əhmədbəyli kəndi ərazisindən başlayaraq Füzuli şəhərindən keçməklə Tağaverdi və Daşaltı ərazilərini əhatə edərək Şuşa şəhərinə çəkiləcək. Artık üçüncü gündür ki, tikinti işleri aparılır. Bu yolun kısa müddət ərzində tikilib istifadəyə verilməsi planlaşdırılır. Bizim hesablamalarımıza görə il yarıma yolun tikintisi mümkündür. 101 tam 15 kilometr uzunluğundadır. Ama bu il yarım ərzində tikinti yekunlaşdırılması gözlənmədən həmin yol vasitəsindən müəyyən bir hissədə artıq işler yekunlaşdıqda orada avtomobil vasitəsinə hərəkəti mümkün olacaq. Geniş bir yoldur. Müasir standartlar səviyyəsində birinci texniki dərəcə uyğun olaraq inşa olunacaq. Anar Nəcəfli deyib ki, yeni tikilən yolun əvvəllər fəaliyyətdə olan Ağdam-Xankəndi-Şuşa yoluna aidiyyatı yoxdur. Çünki bu yoldan istifadə hələ ki mümkün deyil. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamı ilə Əhmədbəyli-Füzuli-Şuşa yolunun çəkilməsinə 50 milyon manat ayrılıb. Yolun ümumi uzunluğu 101,5 kilometr olacaq. İşğaldan azad olunan Füzuli rayonuna səfəri zamanı Prezident İlham Əliyev bu yolda görülən işlərlə tanış olub.